Ulu Öndərin qurtuluş və quruculuq missiyası bugün eyni əzm və iradə ilə davam etdirilir. Prezident İlham Əliyevin həyata keçirdiyi uzaq görən daxili və xarici siyasət Azərbaycanı geniş bölgədə söz sahibinə dünyada səsi eşidilən qüdrətli bir dövlətə çevirib. Milli Məclisin plenar iclasında parlamentarilər Milli Qurtuluş Günü ilə bağlı danışarkən bu fikirləri səsləndirib. İclasda 2023-cü il dövlət büdcəsinin icrası haqqında qanun layihəsi qəbul olunub. Son 5 ildə Azərbaycanda minimum pensiya 2,5, orta pensiya 2,4 dəfə artıb. Sosial müavinət alan, əlilliyi olan çoxuşaqlı ailələr, yaşa görə müavinət alan şəxslərin ödənişlərində isə 5 dəfə artım var. Milli Məclisin növbədən kənar sessiyası üzrə növbəti iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, bugün 300 mindən çox vətəndaşa ünvanlı sosial yardım verilir. Son 5 ildə şəhid ailələri və müharibə əlillərinə təqdim olunan mənzillərin sayı 9200-dən artıqdır. Şəhid ailələri, müharibə ailələri üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdləri məbləğ olaraq 5 dəfə artırılıbdır. Ən azı 27 min müharibə əlili, şəhid ailəsi üzvü müharibə veteranlarımızı özünü məşğulluq proqramı və digər proqramlar çərçivəsində işlə təmin etmişik. 30 mindən üzərini müxtəlif reabilitasiya xidmətləri göstərilibdir. Millət vəkili Fazil Mustafa nigah zamanı tibbi müayinə mövzusuna diqqət çəkdi. Qeyd etdi ki, qaydaların sərtləşdirilməsinə ehtiyac var. Boşanma faktının səbəbləri içində mən hesab edirəm ki, minimum bir 30% məhz tibbi müayinə ilə bağlı məsələnin ciddi şəkildə əməl olunmaması ilə bağlıdır. Onlarla ailə var ki, ailə qurandan 2 ay sonra çox ağır bir fərdlərdən birinin ağır xəstəliyə düçar olduğu bəlli olur. Və demək, bir ailənin sütunu başdan dağılmış vəziyyətə gəlir, çıxır. Söhbət onun boşanmadan, ayrılmadan getmir, amma bütün iki nəsil, iki tayfa arasında böyük bir problemlər yaşanmış olur. İclasda 2023-cü il dövlət büdcəsinin icrası haqqında qanun layihəsi müzakirəyə çıxarıldı. Millət vəkilləri üçüncü oxunuşda sənədi qəbul etdi. Şəlalə Ağaşirinova, Samir Göylərli, ATV Xəbər.